Xəzərin qərb sahilində qoca bir şəhər var. Yaşı gəlinələr qədər qədim. Qədim olsa da gənc bir şəhər. Dinamik inkişafı, hər gün dəyişən, gözəlləşən siması ilə insanları heyran edə biləcək, hətta heyrətləndirə biləcək qədər gözəl bir şəhər. İnsanlar qonaqpərvər, gülərüz. Əməyi, halallığı sevən, halallıqla yaşayan, aza şükr edib qazandığına min bərəkət deyir bu şəhərin sakinləri. Əməyi özlərinə başlıca meyar seçib burada yaşayanlar. Söhbətin Sumqayıtdan, Abad diyardan getdiyini yəqin ki, çoxları başa düşdü. Vaxtı ilə Gənclik şəhəri adını almış Sumqayıt bugün öz tarixinin yeni bir mərhələsini yaşamaqda, iqtisadi cəhətdən güclənməklə, ən müasir sənaye müəssisələrinin ünvanına çevrilməklə yanaşı, həm də getdikcə gözəlləşməkdə, daha da gəncləşməkdə davam edir. Xüsusilə son bir ildə görülən işlər Sumqayıtın görkəmində özünü aydın göstərir. Sumqayıt, Cənubi Qafqazın Bakıdan sonra ikinci böyük sənaye şəhəri olaraq Prezident İlham Əliyevin rəhbərliyi altında aparılan dövlət siyasəti nəticəsində respublikada tərəqqi və yüksəlişin əsas ünvanlarından birinə çevrilib. Şəhərin inkişafı əhəmiyyətli layihələr əsasında sosial-iqtisadi həyatın bütün mühüm sferalarını özündə etibar edir. Dövlət başçısının tapşırıqlarına əsasən görülən işlər günü-gündən daha geniş ərazini əhatə edir. Şəhər geniş tikinti meydanına çevrilib desək, heç də yanılmarıq. Həyata keçirilən çoxsaylı layihələrdən biri də Yeni Dənizkənarı Bulvar kompleksində aparılan quruculuq işləridir. Sumqayıtlılar yaxşı xatırlayırlar. Bu şəhərdə hər şey vardı. İri zavodlar, sənaye müəssisələri, fabriklər, istirahət parkları da. Ən çox təəccüb və təəssüf doğuran o idi ki, Sumqayıt dənizkənarı şəhər olsa da, bu şəhərin sahil bağı, bulvarı yox idi. İnsanlar Xəzərin bu yaxın qərb sahilində məişət tullantılarının atıldığı, üstü açıq çirkab kanalizasiya sularının axıdıldığı bir məkan kimi baxırdılar. Təbii ki, bu xoşa gəlməz hal əbədi ola bilməzdi. Sumqayıtda gedən abadlıq və quruculuq işlərinin ilk ünvanından biri də Sumqayıt bulvarının yaradılması barədə geniş həcmli layihə oldu. Qısa bir zamanda Sumqayıtlılar və şəhərə gələn qonaqlar insanların əlləri ilə yaratdıqları möcüzəyə şahidlik edirdilər. İnsanlar nağıllarda oxuduqları gözəlliklərin iştirakçısına çevrilirdilər. Bu nağıl deyildi. Lakin işlər nağıllar aləmində olduğu kimi sürətlə gedirdi. Sumqayıt bulvarı şəhərin gözəlliyinə bir ovqat qatmaqla bura istirahət etmək üçün dəstə-dəstə axışan insanların ən sevimli ünvanına çevrildi. Xəzərin sahilində 106 hektar ərazidə lövbər salmış bu istirahət məkanında insanların rahatlığı üçün hər cür şərait, könülləri oxşayan hər cür gözəllik yaradılıb. Əlvan rəngli güllər, dekorativ ağaclar, rahat oturacaqlar, müasir işıqlandırma sistemi və ürəkləri riqqətə gətirən fəvvarələr. Bugün biz Sumqayıt bulvarı dedikdə, gözümüz önünə möcüzə ilə reallığın vəhdət təşkil etdiyi məkan gəlir. Sumqayıt bulvarı. İnsan əməyi ilə insan zəkasının yaratdığı xarikalar meydanı. Xəyalların gerçəkləşdiyi ünvan. Şirin yuxuların çin çıxdığı məkan. Sumqayıt bulvarı. Xəzərin pıçıldaşan ləpələri ilə sevgililərin baş-başa verib sın-sın danışdığı qəlb oxşayan gözəl yuşə. Sumqayıt bulvarı. Xəzərin suları üzərində günəşin saçlarını sərdiyi yer. Qaranlıq gecələrdə gözəlliyi görüb ayın da gülümsədiyi məkan. Sumqayıt bulvarı. Ürəyinizi sakitləşdirə, ruhunuzu oxşaya biləcək məkan. Ən nəhayət, bir ildə görülən əmək səlnaməsinin möhrü. Sumqayıtın vizit kartı. Sumqayıt bulvarı.